Ümumiyyətlə, biz xurafatı necə tərif edirik? Əvvəlcə buradan başlayaq. Xurafat nədir? Xurafatçılıq biz nəyə deyirik? Və bunun dindəki yeri nədən ibarətdir? Xurafat və yaxud məfhumat dediyimiz məsələ, fenomen, hadisə, yəni bütün zamanlarda və bütün cəmiyyətlərdə yayılıb. Bu hər zaman olub. Baxmayaraq ki, biz indi 21-ci əsrdə elmin, fəlsəfənin, təhsilin inkişaf etdiyi bir dövrdə yaşayırıq. Keçmiş dövrlərdə olduğu kimi günümüzdə də bəzi məfhumatlar var, xurafatlar var. Əlbəttə bunların bəziləri keçmişin qalıntılarıdır. Keçmişdən gəlib günümüzə çıxıb, ənənəvi formada gəlib çıxıb. Amma elə məfhumatlar və elə xurafatlar da vardır ki, onlar ümumiyyətlə müasirdir. Yəni xurafatı sadəcə keçmişlə və yaxud sadəcə də dinlə əlaqələndirmək də tam obyektiv olmur. Çünki dünyəvi olan, sekulyar olan məfhumatlarda, xurafatlarda var. İzahlı lüğətdə istər məfhumat, istər xurafat olsun, belə izah olunur ki, ağlı və məntiqə sığmayan, irrasional, elmi əsası olmayan hadisələr, inanclar, fikirlər. Daha doğrusu bunlar düşüncələrlə əlaqəli məsələlərdir. Mövhumat ərəb dilindəki vəhm sözündən gəlir. Vahimə sözü ilə də qohumdur. Qorxu mənasına gəlir vahimə. Vəhm və yaxud mövhumat və yaxud xurafat əslində olmayan, amma insanın xəyal etdiyi, yəni olduğunu sandığı, amma əslində olmayan şeylərdir. Yəni bu məncə kifayət qədər bu açıqlayıcı bir məsələdir. Yəni əslində yoxdur, amma siz onu var kimi bilirsiniz. Məsələn, xəyalətlər üçün bunu deyirlər. Məsələn, cadugərlik üçün, məsələn, siz elə hesab edirsiniz ki, irrasional və yaxud da ki, fövqəlbəşər bir formada birinə təsir eləyirsiniz, amma o təsir yoxdur, amma siz onun var olduğunu sayırsınız. Elmi əsası olmayan hər şeyi, deməli, mövhumat sayırdılar. Ona görə dindarlıq, ruhaniyyatçılıq, mənəviyyatın hamısını mövhumat sayırdılar və adətən deyirlər ki, filan kəs bərk mövhumatçıdır. Yəni demək istəyir ki, o insan inanclıdır. İnanclı, şəxsi həyatında dindardır mənasında. Bəli, yəni mənəvi nəsə inancları var və s. Amma orada ayırmaq lazımdır. Yəni dinin içərisində də ortodoksal din var, bir də xalq dini var. Bu ayrı bir məsələdir. Yəni dinin içərisində də mövhumat və xurafat ola bilər, amma dinin özünün də bir əsli, bir ortodoksal tərəfi var. Mövhumatla bağlı bilməmiz gerəkən bir mühüm məsələ odur ki, mövhumatı təyin edəndə, müəyyənləşdirəndə bir nisbilik amili ortada var. Yəni birinin mövhumat saydığı şey digərinə görə bir inanc ola bilər və yaxud da ki, bir dinin içərisində də müxtəlif cərəyanlar olduğuna görə birinin inancı başqası üçün mövhumat sayıla bilər. Dinlər arasında da, məsələn, bir din başqa bir dini deyir ki, özünü səmavi adlandırır. Yəni biz buna sırf deskriptiv nöqteyi nəzərdən yanaşsaq, səmavi dinlər qeyri-səmavi olan dinləri mövhumat sayarlar. Məsələn, necə? Bizim semitik dinlər dediyimiz Yahudilik, Xristianlıq və İslam səmavi din hesab olunur. Bu dinlərin daşıyıcıları tərəfindən və paqanizmi onlar mövhumat sayılır. Yəni bütpərəstlik, paqanizm, çox tanrılıq kimi inancları mövhumat sayılırlar. Yəni burada hər zaman bir nisbilik amili var. Yəni bunu nəzərə almaq lazımdır ki, biz mövhumatın müəyyənləşdirilməsi üçün əlimizdə belə obyektiv, dəyişməz meyarlar yoxdur. Ona görə də bir şeyə mövhumat olaraq təyinatlandıranda, müəyyənləşdirəndə biz burada bilməliyik ki, nəyə əsasən və kimə görə.